Salam, sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük bu gözəl gündə. Dəyişməz ünvanımızdan, doğma kanalımızdan hər birinizi salamlayıram. Sabahınız hər zaman xeyir açılsın, evinizdə hər zaman ruzi bərəkət olsun. Ən əsası isə canınız sağlam olsun. Həyat gözəldir canımız sağlam olanda. Həzrlərimiz, bizi izləyən əskərlərimiz var ki, mütəmadi olaraq hər zaman xoş sözlər yazırsınız. Allah sizi qorusun. Allah sizin hər birinizi xətabaladan hifz eləsin. Çünki siz bizim igid oğullarımızsınız, torpaqlarımızın keşiyində dayanan bizim igidlərimiz. Allah sizi həmişə xətabaladan hifz eləsin. Bəli, gözəl bir gündür. Hava da gözəldir, əhvalımız da gözəldir. Təbii ki, bizim televiziyamızda hər zaman maraqlı proqramlar var ki, gözəl layihələr var ki, hansı ki orada istedadlı insanları həm özümüz tanıyırıq, həm də milyonlarla insanlar tanıyır. Elə bu layihələrdən biri də bizim televiziyamızda yayımlanan və həmkarım İbrahim Azərinin təqdimatında Toyların Ulduzu proqramı var ki, hər zaman mütəmadi olaraq sevgi ilə o proqramı izləyirik və o proqramda çıxış edən istedadlı insanları tanıyırıq, həm özümüz tanıyırıq, həm də bizi sevənlər tanıyır və dünya televiziyasının daimi tamaşaçıları baxır. Ona görə də bugün də biz o yarışmada iştirak edən gözəl müğənnilərimizi dəvət etmişik studiyamıza. İştirak edən insanlar bugün bizimlə olacaq. Hansı ki, dünən proqramda biri, deməli, bizim əzizimiz Anar Laçınlı, əmoğlu, deməli, proqramda qalib oldu. Digər iştirakçı isə Baxış Ağdamlı isə proqramı tərk etsin, amma həmişə bizimlə olacağını söz verdi. Buyurun, elə hər ikiniz gəlin studiya, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiz? Tək-tək çağırmadım sizi. Ayırmadım, buyurun, xoş gəlmişsiniz, sabahınız xeyir. Sabahınız xeyir olsun, mən də bizi izləyən televiziya tamaşaçıların salamlayıram və mənə dəstək olan bütün əzizlərimə, doğmalarıma, elimizə, obamıza minnətdarlığımı bildirirəm. Var olsunlar hər zaman. Nə gözəl. Baxış, bur, söz səndə. Sabahınız xeyir olsun. Sabahınız mən də bugün həqiqətən şərəfsiz oldu ki, mən sizin bu gözəl verilişinizin qonağı olduğum. Nə gözəl. Mənə dünənlərim o gözəl layihədə dəstək olan Azərbaycanımızın hər bir diyarından dəyərli dostlar, dəyərli qohumlar, əqrəbalar ki, oldu. Hər birinə salamlarımı göndərirəm. Hər birinə öz minnətdarımı bildirirəm. Həqiqətən, yəni, düzü udursam da, amma mən rəqəmdən bağlı olaraq mən həqiqətən sözümü orada dedim, çıxdım. Yəni, mən unutmazdım ki, yəni xalqımın mənə o qədər yəni məhəbbəti, o qədər sevgisi, bütün mənə dəstək olan hər bir insanın Allah Taala həmişə o günü nəsib eləsin ki, subayların toyuna gedim iştirak edeyim. Bəl, yəni onların mən o əziyyətini mən qaytarım. Bax, həqiqətən, yəni mən fəxr elədim yəni həqiqətən. Doğrudur. Baxış, əslində qalsa çox zaman insanlar biraz üzülürlər ki, mən tərk etdim, amma belə deyil. İndi siz bilirsiniz, bilmədiyiniz şeylər var. Qoy mən biraz danışım. Deməli, o yarışmaya qatılmaq üçün elə mənim özümün gördüyüm, yəni o seçim, deməli o seçim vardı ki, seçim turu ki, hansı orada 500-dən çox insan müraciət etmişdi. Yəni bunu mən özüm şahid idim. Çox vaxtı yazıb bitirə bilmirdik gələnləri, müraciət edənlər və onların içərisində seçilən siz idiniz. Yəni, seçilən, səsinə, özünə güvənən insanlar da siz idiniz. Demək ki, bura qədər gəlmişsinizsə, siz də artıq qalibsiniz. Təbii ki, mən yəni, bu dünə... Yəni, sadəcə bu proqramda belədir ki, biri gedəcək, biri qalacaq. Təbii ki, biz 16 iştirakçı olaraq, ora biz gələndə bilirdik ki, bu ad bir insana nəsib olacaq. Bəli. Amma ona baxmayaraq, bu Dünya TV kanalının rəhbərinə öz minnətdarımı bildirirəm ki, bu kanal demək olar ki, mənim elə ki, öz doğma evim kimi onu mən özümə hiss elədim. Sizin kimi bu ona görə deyilər də yəni doğma kanalı. Bəli, həqiqətən doğma kanalı. Hər birini salamlayıram burada əziyyəti olan insanların. Bizə gələndə yadlar doğmalaşır və bizdən ayrılmaq istəmirlər də, onu da deyim sizə. Təbii ki, mənə deyilər, dünən yetərincə səhlər gəldi ki, yəni sən, yəni düzü, səsimdə biraz problem oldu həqiqətən. Yəni mən, yəni səsimin işləməməyi mənə biraz, yəni tanıyan dostlarım da qarşısında. Canın sağ olsun. Yəni şey oldum, yəni ona baxmayaraq, yəni həqiqətən mən yenə də səsimin o vəziyyətində olmağına baxmayaraq özümü mən orada çox rahat hiss elədim. Çox gözəl. Elə yani, burada da rahat hiss edin bir çayımız için. İnşallah. Siz əyləşməyin, siz əyləşməyin. Əmoğlu, gəl bir orada gördüyümü yaman oxuyurdunuz. Gəlin elə burada da bu sabah proqramında çok da sağ olun. Səsinizi eşidək. Allah elimizi, obamızı, xalqımızı var eləsin. Gözəl. Buyuraq. Bir ifa ilə davam edək. Buyurun. Thank you.
qəhrəmanlar məstəni zəhmət günərdə qəni qəhrəmanlar məstəni zəhmət günərdə qəni sənə qoşdum nəğməni mənim Azərbaycanım şərəfim şöhrətim şanım mənim Azərbaycanım şərəfim şöhrətim şanım Mənim Azərbaycanım Kərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Kərəfim, şöhrətim, şanım Buyurun. Bax orada. Möhtəşəm səslər, musiqinin dili olmur. Muğam isə bizim tariximizdir və bunu hər kəs bilir. Tarixin süzgəcindən bu günə qədər gələn, xalqımıza qalan bir əmanətdir ki, onu hər zaman bax belə sevə-sevə oxuyursan. Mən siz oxuduqca özümü Laçında hiss elədim. Gözəl, əhsən. Minnətdaram və xalqımızı bir daha təbrik edirəm. Cənab prezidentimizə öz minnətdarlığımızı bildiririk Ali Baş Komandanımıza ki, bu gözəl günləri bizə yaşatdı. Artıq biz azad ölkənin azad vətəndaşlarıyıq, qalib vətəndaşlarıyıq. Şəhidlərimizin də qarşısında baş əyirik. Əzizlərinə, doğmalarına, hər birinə başsağlığı veririk. Çox Allah canlarını sağ eləsin. Şükür bugünümüzə ki, Qarabağımız azaddır. Eşq olsun ki, bizim müzəffər ordumuza, hərbiçilərimizə, hərbi həkimlərimizə, bizim doğrudan da birliyimizin nəticəsində bizim igid oğullarımız o torpaqlarımızı azad etdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məqamları hər zaman uca olsun. Bizim bu qazilərimiz var ki, hansı ki torpaqların uğrunda canlarını qurban verən, verməyə hazır olan və bugün də dindirsən, deyəcək mən sevə-sevə gedirəm. Allah onlara da can sağlığı versin. Və günümüzə başlayaq. Ay, maşallah, nə qədər SMS-imiz var. Bunlar desən sizi sevənlərdir, 100%. Hə, hər zaman olduğu kimi. SMS-ləri birazdan səsləndirəcəm, amma bugün studiyamızda.
Toyların ulduzu bizim televiziyamızda möhtəşəm bir layihə var ki, orada iştirak edən iştirakçılarımız bizim proqramımızdadır, musiqili qonaqlarımız və mən də düşündüm ki, bugün sizinlə həm söhbət olmaq bizim üçün də xoş olar. Demək ki, hər bir insan, yəni istər rəssam olsun, bəstəkar olsun, aparıcı olsun, müğənni olsun, ümumiyyətlə onların sənətə gəlişində maraqlı bir həyat hekayəsi olur. Məsələn, bir şair deyir ki, məsələn, mən əzizlərimi itirdim, Allahdan bir vəhy gəldi, başladım yazmağa. Həqiqətən, məsələn, Cığatel xanımı tanımayan yoxdur, hər kəs bilir və onun evi yanından sonra onda bir Allah tərəfindən bir vergi verir. Bilirsiniz, bu nədən irəli gəlir? O istedad ona veriləndə artıq o başını ondan qatır. Yəni o məfhumiyyətə düçar olan bir andır da o an. Evin yanıb, Allah göstərməsin, Allah heç kimə göstərməsin və bu zaman Allah tərəfindən bu bəlkə də ona görə verilib ki, bu şeirlərini yazsın, o ağrını acını unutsun. Yəni hər kəsin bir maraqlı bir həyat hekayəsi var. Mənim üçün maraqlıdır. Bizim dəyərlimiz, baxışmayın, mikrofon zəhmət olmasa və sizin bu sənətə gəlişinizdə neçə ildir ümumiyyətlə sənətdəsiniz? Çünki biz necədir? Bax, bugün efirə çıxan hər kəs, indi siz ilk dəfədir bizim proqramdasınız və o deyir, ayın görünə və görünməyən tərəfi olduğu kimi, bu sənətdə olan insanların hər zaman, biz indi efirdə olmasaq da, olsaq da, hamı üçün maraqlıdır. Bugün sizin bu sənətə gəlişiniz. O deyir, hər bir insan tərcüməyə halı var da. Gəlin, bir sizi yaxından tanıyaq. Necə oldu, bu sənətə gəldiniz? Kimlər sizə dedi ki, gözəl səsim var? İlk dəfə kimə ifa etdiniz? Buyurun. Mən Həsənov Baxış Axanoğlu, 1984-cü ildə Ağdam rayonu Avdal kəndində anadan olmuşam. Bizim də rayonumuz bu müharibə ilə bağlı olaraq, yəni işğal altında oldu. Yəni işğaldan çıxandan sonra demək olar ki, mənim məktəb tərzim, yəni bu oxumaqla bağlı olaraq, həqiqətən çox natamam oldu. Amma ona baxmayaraq mənim həqiqətən, yəni o Ağdamdan çıxan gündən, yəni mənim ürəyim musiqi ilə döyünürdü. Musiqi sənətinə gələ bilməsəm də başqa bir sənətə yönəldim. Mən üzr istəyirəm, yəni bərbər sənətinə məşğul oldum. Yəni niyə üzr istədiniz? Yəni onlar da indi bu sənətlə bağlı onu dəyərləşdirir. Onun ona nə? O heç bir yəni problem yoxdur. Əsas odur ki, sizin halal pul qazanırsınız. Burada heç bir problem yoxdur. Hal-hazırda Bakı şəhərində düz 21 ildir ki, bərbər sənəti kimi fəaliyyət göstərirəm. Mən belə izləyən müştərilərimə də buradan salamlarımı göndərirəm. Səs verdilərsən, əsas odur. Bəli, bəli, hər gün, bəli, hər günə minnətdaram. Allah hamısının canı sağ eləsin, həqiqətən böyük dəstək oldular. Nə gözəl, yəni dəstək oldularsa heç qorxun onlara. Hamısının qarşısında mən başa əyirəm, çox gözəl dəstək oldular. Ona baxmayaraq, mən keçən il, üzrsəm, evlatlarımı musiqi məktəbinə qoydum. Allah saxlasın. Onların musiqi məktəbinə, onların da müəllimələrini salamlayıram buradan efir vasitəsilə. Elə oldu ki, bizim çox dəyərli Azərbaycanımızda demək olar ki, bir ailənin üç evladı, başda Allah qəni-qəni rəhmət eləsin, Vahid müəllim. Ondan sonra Cabir müəllim, Cabir Abdullayev, mənim hal-hazırda təhsil aldığım Sabir Abdullayev. O məktəbdə məndən elə bir şey rastlaşdı, ilahin bir qisməti idi. Oradan da əlavə, bir il öncə mən 2023-ün 21 iyun Ağdamın Avdal kəndinə ziyarətlə bağlı getdim. Elə bir ki, o kəndin elə bir ki, uşaqlıq xatirələri mənim yadımdaydı. Amma həqiqətən o kəndə ki, mən nətər deyim, bu yaşımdakı daxil olanda mənim elə bir ki, həyat tərzim elə bir təzədən başladı. Elə bir ki, o ilahın o nətər deyim, o vericisi mi, o vəhdəti mənə elə bir ki, təzən gəldi ki, oldu. Elə mənim elə bir sosial şəbəkədə də elə orada bir oxumağım var, onda uşaqlar gizlini çəkir, sonra paylaşırlar. Yəni həqiqətən, yəni ilahın... O sizə uğur gətirdi. Bəli, həqiqətən gətirdi. Yəni getdim o abdalın o suyundan içdiyim, o torpağının qoxusunu aldım. Biraz da gücləndi. Həqiqətən gücləndim. Yəni gələndən sonra ilahın da bir qisməti Sabir müəllimi mənə rastlaşdırdı musiqi məktəbində. Mən ona dərdimi danışdım ki, yəni Sabir müəllim, yəni yaşım düzdür, bu yaşdadır, amma ürəyim... Sənətin yaxşı olmur ki, bəli, oxuyanın... Bəli, yəni dedim, ürəyim mənim sənətdədir. Bəli. Amma halbuki mən gün günə dedim, bəli, bəlkə mən fəaliyyət göstərirəm. Dedim, valla, marağım varsa yaşım siz deyən kimi, ona heç bir keyi yoxdur. Dedim, mən qarşınızda yəni məqsəd qoyub, bir ilə mən çıxa bilərəm, yəni bu sənətə, yəni bu... Səhniyə, kütlə qarşısına. Bəli, dedi vallahi o sənin öz şücaətindən irəli gəlir. Dinlədi, nə dedi? Dedi səndən olar mı? Bəli, oxutdu mənim məktəbdə, dərs keçdiyim məktəbdə. Elə oldu ki, dedi, problem yoxdur. Deməli, keçən il, 2023-cü ilin oktyabr ayının 28-i mənim ilk dərsim olub Sabir müəllim sinifində. Mən bu gün də fəxr edirəm ki, yəni bu qısa müddət ərzində, götürəndə 6 ay müddətində mənim sənətdə gəlib bu Dünya TV kanalında o gözəl bir layihənin mən iştirakçısı oldum. Bəli, yəni mən dünən həqiqətən çox özümə fəxr edirəm. Deməli o layihə sizə böyük uğur gətirdi. Böyük uğur gətirdi. Mən dünənlərim, yəni 7550 manat səsi bu qısa müddətdə bu sənətə gəldim. Əldə etmişəm, bəli. Əldə etmişəm, mən bütün mənim o izləyici dostlarıma, mənə dəstək olan o qardaşlara, bacılara, analara, yəni Azərbaycanımızın bütün hüdudlarına mənə dəstək oldular. Nə gözəl. Ondan sonra Rusiyasından belə, başqa-başqa dövlətlərdən mənə dəstək oldular. Bütün dəstək olan hər bir insana öz minnətdarımı bildirirəm.
Yəni həqiqətən yəni mən bu qısa müddət ərzində çox insanları mən dəvət elədim vallahi ya. Amma gördüm yox ola mən çəkinirəm. Amma özüm də mən yəni ürəkli oldunuz da. Bəli, mən şücaəti özümdə gördüm ki, yəni mən 6 ay müddətində toylar ulduzuna qatılıb. Yəni orada pis məsələn maşallah Anar qardaşım pedaqoqdur. Yəni bu musiqinin dərinliyini məndən də çox üstün bilir. Mənim yəni musiqi təhsilim yəni o qədər yəni nə deyim musiqi məktəbi görməmişəm. Yəni Asaf Zeynalısı olsun, konservatoriyası olsun. Biz düz deyim sizə, çox üzr istəyirəm. Deyirsiniz ki, musiqi təhsilim yoxdur. Əslində, bu sənət elə bir sənətdir ki, musiqi təhsili mütləqdir. Çünki orada notları bilməlisən və yaxud da bir canlı ansambolda ifa edirsən, deyirsən orada bir re-dən ifa etsin, məsələn, si-dən. Yəni, bunlar hamısı mütləqdir. Məsələn, bəli, canlı bəli. Efirdə bir müğənni dedi, haradan qaldı belə bilmədi haradan, hansı notdan oxuyur, onu bilmədi. Yəni, bu mütləq şərtdir. Bəli, İnşallah, yəqin ki, müəllim İnşallah, sizə... təbii ki, yəni mən müəllimlə, nə deyim, elə qidalanıram, yəni muğamlarla bağlı, anası bir mağlarla. Yəni solfeciya baxımından indi mən də üzürsəm evlatlarım oxuyur. Yəni mən bilirəm ki, yəni musiqi indi ədəbiyyatı nə olan şeydir. Yəni o nöqtəyə nəzərdən mən təhsil almadım. Yəni muğamları öyrəndim də az da olsa yəni müəyyən hissələrini. Yəni bu gün mən şükür edirəm ki, həqiqətən. Əsas layihəyə seçilmisiniz. Bəli, mən sizin bu gözəl Dünya TV kanalında o layihədə ki, mən iştirak elədim. Məni bütün mənim ellilərim, ağdamlarım mənə dəstək oldu, məni tanıdılar. Yəni bu qısa müddət ərzində yəni qardaşım da özü bilir ki, yəni bu ərziyə gəlmək çətin məsələdir. Əlbəttə ki, riskli bir işdir. Bəli, kim risk edir, o qəlb udur. Bəli, mən həmişə yaxşı yolda, həmişə risk eləmişəm. İnşallah da dəfələrlə də sizin bax bu layihələrinizə risk eləyəcəyəm. Həmişə bax sizin bu gözəl efirin qonaqları olacağam Allahın köməyi ilə. Sizin bu kanal həqiqətən mənə uğur gətirdi. Deməli bax, hər bir işdə bir uğur var da. Gör məsələn, nə isə ürəkdən istəyəndə İnsan həqiqətən uğur əldə edir və bir söz dediniz ki, mənim təhsilim yoxdur, musiqi təhsilim, amma o qədər musiqi təhsili olan var ki, ifa edə bilmir. Yəni, onun oxuduğu ifa insanın o sarı simini tərpədə bilmir. Səsində texnikada ola bilər, modulyasiyada ola bilər, nə bilim, zəngirolar da vura bilər, hər şey eləyə bilər, muğam olsun, məsələn, hər bir insanda o yoxdur. Amma elə insan var ki, musiqi təhsili yoxdur, amma çox gözəl ifa edir və onun ifası yadda da qalır. Yəni, vizual olaraq düzdür. Birinci səhniyə çıxanda, onu hər birimiz bilir ki, vizual olaraq insanın görünüşü cəlb etməlidir də. Bir müddətdən sonra o görünüş insanlara maraqlı deyil. Artıq onun səsi maraqlı qalır insanlar. Görürsən, indi deyəcəm, bəhs edək, baxdıq bu gözəldir, hə, yaraşır səhniyə, görünüşü yaxşıdır, duruşu yaxşıdır, baxışı yaxşıdır, amma artıq o bir müddətdən sonra insanın maraqlı deyil, onun səsi maraqlı olur. Deyilmi? Bəli. Mikrofonla. Çox gözəl vurğuladınız. Mən inandırım ki, ya bəşim belə baxıb Anar qardaşım da mən elə başa düşürəm ki, onu hiss eləyir ki, mən uzun müddətdir bu sənətdə olan adamam. Yəni Aha. biz 16 iştirakçının içində yəqin ki, onun təbii çoxu məni o dərəcədə görür. 16 lığa gəlmisinizsə bu artıq qələbədir. Bəli, onu çox insan elə başa düşür ki, siz bilirdiniz o seçimlərdə, seçim turunda nə qədər insan müraciət etmişdi. Bəli, təbii ki, bilirdim. Allah 16 səbəbkar olan insanlara da öz minnətdarlığımı bildirirəm. Məni çox insan elə bilir ki, guya mən illərin oxuyanıyam. İllərin meydan görmüş insanıyam. Yəni həqiqətən, yəni onun məbrası O dünənki gülməzdən onu mən sirr saxladım. Bəli, dedim ki, onu elə açıqladım. Amma bugün açıqladım dedi. Açıqladım ki, yəni mən elə o izləyən o həmkarlarım da qoy görsün ki, mən həqiqətən, yəni qısa müddət ərzində bu gözəl Dünya TV-nin mən qazandım. Mən həqiqətən qazandım. Odur ki, dünənki yəni o səsi ki, mən yığdım bu xalqımdan. Bəli. Bütün o xalqıma mən özümü dağıdım. Yenə də uğurdu bu. Bəli, o mənim üçün həqiqətən o. Mən özümdə yəni yenə deyirəm, həqiqətən o udmaq, uduzmaq o hissi məndə yaşanmalı. Mən özümü elə həqiqətən də yəni belə böyük bir fəxarət hissinə hiss elədim ki, yəni mən xalqımın qarşısında 6 ay müddətində o səsi mən yığdımsa, mən igid adamam. Əhsən sizə. Və zaman keçəcək, zaman keçəcək, indi 1 il, 2 il, 3 ildən sonra hansısa proqramlarda ola bilər, bizim ola bilər, başqa proqramlarda qonaq olanda. Təbii ki, hamı üçün maraqlıdır ki, məsəl üçün, bax bu layihə sənə hansı uğuru gətirir? Siz onda bax bunu, necə bugün mənə dediyiniz sözü, zaman gələcək, tamaşaçıları bir də deyəsiniz ki, bu layihə mənə uğur gətirdi. Həqiqətən də uğurlarınız bol olsun. Təbii ki, mənə dünən ağdamdan yetərincə səhlər gəldi. Yetərincə, mən yəni gecə saat 3-cə mən telefonlara cavab vermişəm. Yəni dedi ki, qardaş, valla sən həqiqətən yəni bu qısa müddət ərzində həm o layihədə o özü o SMS-i yığdın. Yəni bu xalqın ki, sevgisi qazandırdın. Bəli, yetərincə mənə zəhlər oldu, toylar yazıldı, Rasiyanı Leylinqrad şəhərinə. Hə, hətta belə. Toya yazılmışam inşallah. Allahın köməyinə iyun ayında Leylinqrada gedəcəm toya Allahın köməyinə. Yəni ağdamdan deyilsəncə toylar yazılıb inşallah. Təki toylarınız bol olsun, toylu bir saatlı günləriniz bol olsun. Subaylara qismət olsun. Həqiqətən də insan nə isə
məsəl əldə etmək üçün birinci risk eləməlisən, qorxmamalısan. O deyir, dənizə girib yağışdan gərək qorxmayasan, onsuz da dəniz sudur. Ona görə də uğur əldə etmək üçün gərək risk edəsən və inan ki, bu riskdə ürəklə çıxış edirsənsə, qalibsən. Və mən sizə uğurlar arzu edirəm. Uğurlarınız çox bol olsun. Çox sağ olun, minnətdaram. Bugün mənim üçün maraqlıdır sizin bu həyat hekayəniz və məni, olun, bizi izləyən milyonlarla insanlar üçün də. Tamaşaçılarımızdan çox xahiş edirəm, zəng vurmayın. Mən baxıram, bayaqdan zəng vurursunuz. SMS-lərinizi oxuyacağam. Salam, sabahınız xeyir olsun, Xuraman xanım. Qonaqlarınızı salamlayıram və Toyların Ulduzu layihəsinə görə mən Dünya Televiziyasına da təşəkkür edirəm. Çox sağ olun, biz də sizə təşəkkür edirik ki, bizi izləyirsiniz sevə-sevə. Sabahınız xeyir olsun, qonaqlarımızı salamlayırıq. Göyçaydan Vüqar yazıb, minnətdaram sizin hər birinizə. Sabahınız xeyir olsun, bugün atam Yasərin doğum günüdür, atamı qızı Xumar, Əminə, Əfsanə, Humay, oğlu Cavad və ailəsi təbrik edir. Mən də atanızı təbrik edirəm, uzun ömür, can sağlığı arzu edirəm. Hər zaman bax, atanızın o bugünkü günü ki, hansı ki, bütün doğmaları yanında onun ad gününü qeyd edir. Hər zaman bax, belə gözəl günlərini qeyd edəsiniz. Amin deyirəm. Əsas odur, canı da sağlam olsun. Digər tamaşaçımız Özbəkistandan bizi salamlayır. Sabahınız xeyir olsun. Qaliblərə uğurlar arzu edirəm. Əslində qalsa ikinizi də qalib kimi görən tamaşaçımız yazıb. Çox sağ olun, təşəkkür edirəm. Seymur bəy salamlayır bizi. Şamaxıdan tamaşaçımız salamlayır bizi. Salamlar. Gürcüstandan Vüsaliyə xanım yazıb salamlayır. Təşəkkür edirəm. Digər SMS-ləri isə birazdan səsləndirəcəm. Əslində qalsa biz həmişə deyirik ki, peşəkar ifaçı olmaq üçün təhsil önəmlidir. Elə deyim, mikrofonum zəhmət olmasa. Tamamilə doğrudur. Amma Allahın verdiyi bir istedad var, fitri istedad var ki, yəni bəzən o qədər istedadlı insanlar görürük. Yəni Allahın verdiyi insan o istedad var ki, amma onu inkişaf etdirmək lazımdır, o istedadı. Tamamilə doğrudur. Elə deyil, buyurun. Bəli. Mən də ilk öncə Dünya TV-nin rəhbərliyi başda olmaqla hər bir kəsə öz minnətdarlığımı bildirirəm ki, bizə bu şəraiti yaratdılar. Minnətdaram bu gözəl layihədə, layihədə bizi gördüklərinə görə. Necə oldu gəldiniz? Təbii ki, mən də anonslara baxdım, müraciət elədim. Yəni sizin də qeyd elədiyiniz kimi yüzlərlə iştirakçı arasında, yəni bizə seçim turundan seçildi. Bəli. Bizə etimad göstərdilər, tamamilə doğru. Biz də çalışdıq ki, bunun öhdəsindən gələk. Və musiqiyə gəlməyimlə bir balaca anons vermək istərdim ki, təbii ki, uşaq olmuşuq, zim-zim eləyirdik, özümüz üçün musiqidən xəbərsiz. Daim mən Arif Babayevə qulaq asmışam uşaqlıqdan. Həmişə özümdə fikirləşirdim ki, görəsən ilahi, bu insanı mən canlı görə bilərəm, yoxsa yox. Nə gözəl. Zaman elə gətirdi ki, yəni mən gəldim, Sumqayıt Musiqi Kollecində qəbul oldum, dəyərli insan. Mənim o insan haqqında danışmağım düzdür, mənə düşməz. Mənim üçün yəni, o insan haqqında danışmaq, belə deyim də, çox olardı. O insan dahi şəxsiyyətdir, Azərbaycan musiqisinin canlı sütunudur, ustadların ustadıdır. Bəli, yəni gəldim, Allah can sağlığı versin, qəbul oldum kollecə və Arif Babayev sinifinə. Ona kimi də mən qəbul olmamışdan öncə Allah can sağlığı versin, salamlayıram efir vasitəsilə də Kamilə Abdullayeva, mərhum sənətkarımız, gözəl sənətkarımız Vahid Abdullayevin yoldaşı Kamilə Abdullayevadan yəni məktəbə qədər hazırlıq kursu keçdim, daha sonra qəbul oldum məktəbə. Ondan sonra da Arif Babayevdən dərs aldım. Vüqar Əliyevdə salamlayıram, üzərimdə zəhməti var. Daha sonra Natavan İbrahimli hal-hazırda Bərdə şəhərində yaşayır. Və kolleci bitirdikdən sonra sənətlərimi, təhsilimi davam etdirmək üçün sənətlərimi təqdim elədim İncəsənət Universitetinə. Orada da Allah rəhmət eləsin, ruhu şad olsun. Canəli Əkbərovdan bir il dərs aldım. Daha sonra Respublikamızın əməkdar artisti, gözəl insan, gözəl müəllim, doğrudan da çox səmimi bir insan Zakir Əliyevdən təhsil aldım. Nə gözəl. Və yeri gəlmişkən Zakir müəllim də dünən doğum günü idi. Təbrik edirəm. Biz də təbrik edirik. Allahdan can sağlığı arzulayıram. Bizlərə hər zaman dayaqdır, dəstəkdir, var olsun. Və 10 ildən çoxdur ki, pedagog kimi çalışıram, fəaliyyət göstərirəm. Laçın rayonu Şəlvə kənd uşaq musiqi məktəbinin bütün kollektivin
salamlayıram. Başda Habil müəllim olmaqla doğrudan da gözəl kollektivimiz var. Mən yəni bunu tam ürək açıqlığı ilə deyirəm ki, mənə də bu yarışmada dəstək oldular, var olsunlar. Çox hər birinə minnətdaram. Əsas odur ki, uğurlarınız bol olsun, davamlı olsun. Amma sizə xoş sözlər yazanlar var, onları da oxumağa özümə borc bilirəm. Ağdamdan salamlar, Ramil ağa oğlu, gitar ifaçısı. Sabahınız xeyir olsun, baxış qardaşıma uğurlar arzu edirəm. Təşəkkür edirəm. Salam, sabahınız xeyir olsun. Musa Qarabağlıdır. Mən də Toyların Ulduzu layihəsinə qatılmışam. Anar və baxış qardaşa uğurlar arzu edirəm. Çox sağ olun, Musa. Mən də sizə uğurlar arzu edirəm. Siz də hər zaman bax belə sevilin. Salam, Kuraman xanım. Qonaqlarınızı salamlayıram və uğurlar arzu edirəm. Gəncədən hər ikinizə uğurlar arzu edirəm. Çox sağ olsunlar, minnətdarıq. Bizim tamaşaçımız özü də Toyların Ulduzu layihəsinə nə qədər insanlar xoş sözlər yazıblar o layihənin yaranmasına görə ki, bax bugün sizi biz tanıdıq. Doğrudan belədir. Məsələn, toylar olur, indi toylara gedirsiniz, o heç, o təbii haldır. Hamı qazanc üçün gedir toylar, amma biz sizi tanımırdıq, elə deyilmi? Bəli, tamamilə doğrudur. Yəni, efir mütləq vacibdir, reklam lazımdır bizlər üçün. Yəni, bugünə kimi siz bizi tanımırdınız, inşallah indən belə, yəni... Bugün toyların ulduzundan bəli, sonra biz sizi tanıdıq. İnşallah xalqımız da bizi tanıyır yavaş İnşallah. Yavaş. Əlbəttə ki, bu mütləqdir. Bax, bugün gündəmdə olmaq üçün səs önəmlidir mi? Əlbəttə, səs ola bilər, amma az öncə qeyd elədiyiniz kimi təhsil vacibdir. Təhsil. Bəli, yəni 4-5, nə bilim, 10 oxuyan yanında oxumaq üçün, sözünü demək üçün təhsil vacibdir. Ona görə də yəni bütün gənclərə, bütün səsi olan dostlara, qardaşlara, bacılara, xanımlara təhsil almağı arzulayıram. Doğrudur. O mütləqdir. Məsələn, bəzən olur ki, o savadlı oxumağı hamı bilir də, savadlı oxuyur. Doğrudan belədir. Yəni bəli, artıq bizim tamaşaçılarımız o qədər yəni peşəkarlaşıblar ki, ifaçının səsindən bilər ki, bu savadlı oxuyur və yaxud da ki, necə oxuyur. Və bəzən görsən ki, məsələn, radioda, əgər o yaxşı oxumursa, üzünü görməsən də, radioda ifa edəndən sonra radionu söndürəcək. Üzün olaraq gözəl görünüşə malik ola bilərsən. Yəni, bir daha söyləyirəm ki, görünüş üçün baxacaq. Olsa yenə də baxmayacaq, amma burada səsin texnikası, savadlı oxumaq, insanları özünə cəlb etsən, əlbəttə ki, bu müğənni hər zaman seviləcək. Amma o dediklərim ki, var ki, bugün sosial şəbəkədə görün nə qədər ifaçılarımız var. Gündə biri mikrofonu, hətta baxırsan ki, jestinə qədər digər müğənnini yamsılayır. Kiminsə izi ilə gedir də. İzi ilə gedənin, belə deyək də, həmişə Allah canı sağ eləsin, ustadımın, Arif müəllim bizə, yəni, dərsdən də əlavə, yəni bizə həyat yolu aşılayırdı ki, izlə gedənin izi qalmaz. Bəli. Yəni biz bir müddət məyyən, gedə bilərsən. Bir müddət öyrənənə kimi. Bir müddət, hə, öyrənənə qədər. Ondan sonra gərək öz yolumuzu tapmalıyıq. Siz kimin izi ilə getmisiniz? Mən xatırlatdım, az öncə də dedim, həmişə Arif babaya qulaq asmışam. Qulağımda sənsiz eş yox, mənim xoşgüzar anım yoxdur. O ifa daim mənim qulağımdan getməyib. Xatirəmdədir. Allah sizə can sağlığı versin. Arif Məhmədə Allah şəfalar versin. Ömrü uzun olsun. Çox gözəl. Bəs sizin baxış, ailənizdə, yaxınlarınızda, ümumiyyətlə, musiqi ilə məşğul olan varmı? Bəzən o gendən gəlir. Ha, mən istəyim, əgər mənim yəni, o deyir, ruhumda yoxdursa, damarımda, xan qanımda bu istedad yoxdursa, üzə çıxmayacaq. Varsa bizim ailədə demək olar ki, musiqi ilə bağlı yoxdur. Amma Allah cəmi ölənlərə rəhmət eləsin. Rəhmətli atam həmişə rayonda, yəni muğam ifaçıya gedəndə televizorda gördüm ki, yəni həqiqətən zümzümə eləyir. Atam. Bəli, məndən də elə atamın arasında biraz nə dedim, biraz yaxın münasibətim daha da yüksək orada. Yəni biraz zarafat edirdim ki, dədə biz dədə deyirik. Dedim biraz oxu görək, nəmlətənəyə. Onda gördüm ki, yəni həqiqətən biraz səsində şey var. Olsa o zonada yəni, olan insanların səsində bir yanğı var. Bəli, yəni mən də indi Ağdamda yəni uşaq olduğu müddətdə yəni oxuyurdum sahədə, nə bilim biz əkinlə, biçinlə sahə işlərinə məşğul olduğumuza görə elə anar qardaşım deyən kimi biraz sulxava oxuyurdum. Aha. Amma təhsil olaraq həqiqətən yəni mən bu gün həqiqətən Sabir müəllimə, Sabir Abdullayevə öz minnətdarlığımı bildirirəm ki, o mənə çox böyük dəstək oldu. Bu sənətə mənim gəlməyimdə bayaq qardaş düz dedi ki, bir vaxt savadlı oxuyasan, bir vaxt savadsız oxuyasan. Ağzı açıb, hansısa bir muğamdan, hansısa bir təsnifdən, hansısa bir musiqi ilə bağlı danışanda o qarşındakı bilir ki, sənin baqajında neysə var. Yəni, mən bugün həqiqətən fəxr edirəm ki, böyük ustadımdan, yəni az da olsa o bazanı götürmüşəm. Nə gözəl, bəli, elə yəni, belə də davam edir. Toy məclislərində də yəni, mən gedib oturanda, yəni baxıram ki, oradan buradan, ağzım asanda, yəni görürəm ki, o qarşı tərəf mənə hörmətlə yanaşır. Nəyə görə?
Sabir müəllimdən o aldığım o təhsilə görə. Çox gözəl. Bunlar mütləqdir. Minnətdaram mən ustadıma. Allah ona can sağlığı versin. Amin. Həqiqətən də çox dəyərli insandır. Çox təşəkkür edirəm. Davam edəcək icazənizlə. Hə, əzizlərimiz, əziz izləyicilərimiz, bir təşəkkürüm var. Təbii ki, hər birimiz evimizdə istəyirik ki, gözəl pərdələrimiz olsun. Ən müasir dizaynda hazırlanmış pərdələr, türlər. Bunun üçün nə edirik? Ekranda gördüyünüz nömrəni əlaqə saxlaya bilərsiniz və onu da deyim ki, gələcəklər, yəni zəng vurdunuz, müraciət etdiniz, gəlib evdə ölçünü götürürlər və istədiyiniz pərdəni sifariş edirsiniz, hazırlayıb ünvanınıza çatdıracaqlar. Təşəkkürlərim bitdi, indi isə reklam ayrılırıq, daha sonra buradayıq. Əzizlərimiz, proqramımız davam edir. Bir SMS var, onu da səsləndirim, sonra ifaya keçid alacaq. Mənim ilk efirim sizin kanaldan başlayıb, minnətdaram Dünya Televiziyasının rəhbərliyinə, çox sağ olun ki, bizi tanıdırsınız. Nadir Qasımzadə, bəli, bizdə səhər proqramında olub, mən də ona uğurlar arzu edirəm. İndi hal-hazırda o da böyük bir layihədə çıxış edir. Uğurlarım bol olsun, Nadir. Qonaqlarımıza söylədilər və minnətdarlığını bildirdilər. Anar, baxış, hər birinizə uğurlar arzu edirlər. Biləsivardan tamaşaçımız yazıb. Hə, indi isə Anar Laçınlının ifası ilə proqramımızı davam edək. Hə, Anar, buyur. Buyur, mahnımız yazsın inşallah. Dumanlar başımda duman göründü, duman göründü. Geçti xəyalımdan öz gözəl yurdun. Dumanlar başımda duman göründü, duman göründü. Xəzər dənizdə eşqlər coşdu. Xülyalar içində sanki bir huşdu. Tufanlar qarşında daştana döndü, daştana döndü. Vətən arzusuyla nəğmələr qoşdu. Tufanlar qarşında daştana döndü, daştana döndü. Həmişə xoş keçəcəkdir həyatımız günümüz. Bir olsa hər sözümüz nazənin nigarım ilə vətən oğulları nəsli ilə iftihar eylər olur ki fəxr edərəyəm mən də yadigarım ilə dəhişdir görməmişəyəm arzu da eyləmirəm Vətəndə keçsə günüm, yar gülü zarım ilə Məhəbbət əhlinə vahid çalış yaxın gəlmə Ki qorxuram, yana qəlbim bu ahuzar Milə nə bala, ay canana Könüllər cəlb edən bu xoş mənzərə Kövqümü artırdı şeyrə qəzələ Könüllər cəlb edən bu xoş mənzərə Kövqümü artırdı şeyrə qəzələ
benim elim nəzərə, təbiətdə mənə heyran göründü, heyran göründü. Çatdıqca vətənim elim nəzərə, təbiətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bülbülə sənə yaxşı dünyadır, İnsan üçün laləzar vətən yaxşıdır. Deyirlər bülbülə sənə yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır. Sorma vətən, nədən yaxşıdır? Adı gəlcək ölüm, fəndan göründü, fəndan göründü. Vahid sorma vətən, nədən yaxşıdır? Adı gəlcək ölüm, fəndan göründü, fəndan göründü. Çox sağ olun. Xudayar təsnifi, doğrudan da bugün baxırsan ki, 7-dən 70-ə deyərlər. Hər kəs o gözəl balalarımızın ifasını işitirsən, doğrudan da adamın ürəyi üzülür. Yadımıza onun o çəkdiyi lent gözümüzün önünə gəlir bir sujet xətti kimi. Heç bir zamanda unutmuruq və unutmarıq da. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların həmişə deyirəm, o son anlarına qurban olum. Və ifa gözəldir. Təşəkkür edirəm. Çox Minnətdarım, sağ olun. Çox sağ olun. Bir söz demək istərdim. Əslində, deyir, musiqi insan psixologiyasına təsir edən incəsənət növüdür. Bunu hər kəs bilir. Və bugün bir insan biraz qəmli olsun, elə ifa eşidəcək, sanki onun ruhu rahatlaşır. Adi bir körpə uşaq, biraz narahat olsun, ağlasın. Hansı bir musiqini eşidən kimi, artıq görsən ki, o laylalar eşidir və yaxud da ki, bayatılar olur, və yaxud da ki, bayatı şirəz. Hər hansı bir musiqi görsən ki, o uşağı rahatlaşır. Bizim bugün igid oğullarımız, torpaqlarımızı o müdafiəsi zamanı döyüşə gedəndə, o zənglər var ki, hansı ki, o ifaları eşidəndə, onları bir az da güc gəl. Demək ki, musiqi birbaşa insana, insanın ruhunu rahatlaşdır. Amma baxır musiqiyə, baxır o musiqini kimlər ifa edir, baxırsan o musiqini necə ifa edir, hansı tərzdə ifa edir, ürəklə mi oxuyur, yoxsa elə oxuyun, bitsin, geçsin, belə mi oxuyur? Yəni, bunlar hamısı mütləqdir. Bəli, tamamilə doğrudur. Xudayar qardaşımızın sayəsində bütün şəhidlərimizə Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Sanki Xudayar qardaşımız bu mahniyə yeni can verdi, nəfəs verdi. Allah Əlbaba müəllimə də rəhmət eləsin. Gözəl nəğmələri var. Və həmin nəğməndə Xudayar qardaşımızın öz canlandı. Adına, öz adına verdi ki, yəni Xudayar təsnifi olsun. Bəli, oldu Xudayar təsnifi. Və elə belə də deyirəm, aylar, illər keçəcək, fəsillər keçəcək, yenə də bu mahnı elə bax, bu cür də ifa olunacaq. SMS-imiz çoxdur, mən ara sıra baxıram, incimin, hörmət tamaşaçılar, çünki qonaqlarımızla söhbət edirik. Toyların ulduzu bugün buradadır, ulduzları. Salam Xurama xanım, sizi Biləsuvardan salamlayıram. Anar və Baxışa uğurlar arzu edirəm, hər ikisini qalib görürəm, çox sağ olun, təşəkkür edirəm. Bütün iştirakçılar bizim üçün əzizdir, onu da deyim. Hə, Zülfiyyə xanımı salamlayıraq. Bugün neftçi qardaşım Yaşarın doğum günüdür, onu təbrik edirəm. Tamaşaçılarımızdan xahiş edirəm, zəng vurmayın. WhatsApp-da gördüyünüz nömrə yalnız yazmaq üçündür. Amma studiyamıza məxsus olan nömrəmiz aktivdir. 648-08-47 nömrəsinə zəng vura bilər. Ola bilər bizim iştirakçılarımıza xoş sözünüz də olsun. Hə, demək, Quba rayonunun Qorxmazova kəndindən tamaşaçımız yazıb, bugün deməli, bu dayın doğum günüdür. Onu ürəkdən təbrik edir. Qəribə də adları var bunların. Təşəkkür edirəm və sizə uğurlar arzu edirlər. Tamaşaçımız yazıb. Mersindən bizim daimi tamaşaçımız izləyir, salamlayırlar, uğurlar arzu edirlər. Şəhər üçün deyir, darıxmışıq. Nə gözəl. Mən başa düşürəm ki, ümumiyyətlə, qəriblikdə olan insanlar hər zaman harada olur olsun, vətən üçün ürəkləri döyünür. Allah hər birinizi qorusun, hər birinizə can sağlığı arzu edirəm. Bugün Azərbaycan musiqisində bir ay olmadan mahnılar olduqca çoxalıb. Ömür uzun deyil, qısadır. Amma nədən, bax, bugün bizim o qədər gözəl bəstəkarlarımız var da. İndi kimi dindirirsən, deyir, bəstəkarı da özüməm. Çox burasımıza gəlib, mahnı da özüm yazmışam, şeiri də özüm yazmışam. Onda bəs şairlər, bəstəkarlar neynəsin?
Mən Xuraman xanım, onu qeyd eləyərdim, bəlkə Aha. də kimlərsə incəyər sözümlə. Bunun ilk öncə, belə deyək də, səbəbkarları televiziyalardır. Gərək o musiqiləri efirə buraxmayalar. Çünki bunu biz bildik ki, tamaşasını da zövqün körüyürlər. Gündəmə gəlmək üçün 5 gün, 10 gün onu səsləndirirlər sonra da. Ən çox da sosial bizim... şəbəkələrdə daha çox yayılıb. Bəli. Və amma baxırsan ki, mahnılarda ritmlər, fars, sonra özbək mahnılarını, yəni oradan o hər deməli mahnıdan biraz oğurlayırlar, yazırlar, mahnını özün bəstələn. Bəstəkarlar tamamilə o... doğrudur. Mən dünənki yarışmada yəqin ki, tamaşaçılar da bunu təsdiqləyər ki, xalq mahnıları, bəstəkar mahnıları, yəni karfey mahnılardan ifa elədi. Xalq mahnıları xalqın seçdiyi mahnıdır. Bunun müəllifi yoxdur. Onun sayəsində də indi düzdür, SMS həll eləyir, yəni qalib gəldim. Bunu da müsliflər heyətdə sağ olsun, yəni bunu dilə gətirdilər ki, yəni biz keçmişimizə qayıtmalıyıq. Bəli. Yəni bu gündəmdə olan 5 günlük, 10 günlük mahnılar istəməzlik olsun. Hə, və bəstəkar seçimində, mahnı seçimində kimlərə daha çox müraciət edirsiniz artıq siz? Vallahi siz gözəl söz vurğuladınız ki, bu mahnılarla bağlı. Bizdə də yəni bax gedirik məclislərə açığı. Aha. Gözəl mahnıları oxuyursan elə ki, məclisə ab-hava sönür. Amma bəxirə gözəl söz işlətdiniz ki, fars məşəlli mahnılar. Nə bilim, o tərzi oxuyan ki... Hint, fars, bəli, özbək. Bəli, bəli, o yəni, dəqiqəm elə bir cəmiyyət tərzdən qaynır, qaydır meydana. Yəni, mən də özümdə fikirləşirəm ki, əgər mənim də söyləyəm, əgər bu toyxanadan çıxırsa, bu məclisdən çıxırsa, yəni, mən də bir məcburiyyət qarşısında o mahnıları məcburiyyəm ki, oxuyam ki... Toy mahnıları. Mən qalırsam belə şey qarşısında da, yəni seçim qarşısında qalırsam ki, bax, oxursan, gözəl mahnılar oxursan, gözəl bəstəkar mahnılara üstünlük verirsən, görürsən ki, məclisdə elə bir ab-hava sönür. Amma bu ritmik mahnılara ki, müraciət edən kimi, elə bir təbirdən baxsan ki, yaşından başından asılmır yəqin. Qabaq görürdün ki... yaşından başından asılmır. Vallahi, qurban olsun, qabaq baxırdın ki, 50-60 yaşında insana, məsələn, analarımız, bacılar... Aşıq alını o vaxt ifa edir, bir 60 yaşdan sonra hamı o ifaya daha çox üstünlük verir. Bəli, ağır təbiətli mahnılara oynayardılar ki, yəni yaş ona uyğun gəlmir. Amma indi maşallah, baxırsan, 60 yaşı var, nə bilim, bala, indiki bu bəzi mahnılar ki var, bu ara mahnıları siz demişəm, bu heç... Nə, 5 günü, 10 günü mahnılar. Bir bənddə ancaq nəqarətdən başqa bəli, söz yoxdur. Bəli, bəli. Eyni yani, sözdə təkrar. Onu oxuyursan daha da görürsən ki, o insan canlanır. Yəni də baxıram ki, mən nağırım. Deməli zövqlərimizi korlanır. Zövqlər bəli tamamilə çox korlanıb. Qabaq ki, indi toylarımıza baxıram. İndi bizə də indi olub da toylar yəni qabaq maşallah baxıram da şeyləri, janrları. Görürəm hamısı gözəl təsniflər, gözəl bəstəkar mahnıları, xalq mahnıları, ya da yaşlı nəslimizin oynadıqları mahnılara baxıram. Deyirəm, həqiqətən, ruhum belə dincəlir. Burada düzdür, indi çoxları deyəcək ki, sosial şəbəkədir. Çünki sosial şəbəkə daha çox, məsələn, bir günün üzərində görürsən, elə bir adam çıxdı, müğənnidir. Əlində mikrofon başladı oxumağa, artıq hamı ona səs verir, hamı onu bəyənir, xoş sözə, bir az da stimul alır. Bir müddətdən sonra bunlar yaddan çıxır. İnanın, inanın. Həmin insanların oxuduğu ifalar, nə qədər bəzənsələr də, nə qədər o estetik gözəlliklərə müraciət etsələr də, bir müddətdən sonra onlar yaddan çıxır. Çünki o deyir, haqq və nahaq var, onun arasındakı məsafə 4 barmaqdır. Yəni, hər kəs hər şeyi çox gözəl görür. Yəni, gözəl səsi gözəl eşidir və görsən, yaxşı ifa olanda insanlar deyir, sən nə gözəl səsi var. Balaca uşaq da görsən ki, onun mahnısını oxuyur. Amma bugün narahat edən o anlar var ki, az yaşlı uşaq, əvvəllər uşaq mahnıları yazırdılar. Uşaqlarımız məhz o mahnıları oxuyurdu, uşaq bəstəkarlar vardı. İndi baxırsan ki, az yaşlı uşaqlar sosial şəbəkədə daha çox populyar olublar. Az yaşlı uşaqlar baxırsan ki, sevgidən oxuyur, məhəbbətdən oxuyur. Yəni, bu nə dərəcədə düzdür ki? Sözümüzə qüvvət, bir yaxınlarda toydaydım. Aha. Gələn Tamara. İndi bir mahnı çıxdı, Tamara mahnısı. Axırı toy yəsini çağırdım, dedim, qardaş. İndi hamı qızın adını Tamara qoyacaq. Bəli, deyirəm ki, sən bir toy sahibi olaraq, sən fikirləşirsən ki, sənin bütün bu çəkilişin hamısı Tamara ilə yəni şey olur. Yəni bu məclis olmur axı belə. Əlbəttə. Bu qədər sənin qonağın var, bir 200-ə yaxın sənin məclisin var. Bunu heç olmasa nəzərə al da. Yəni bunu hamısı elə Tamara. Heç olmasa bir təqdimat elə ki, xahiş edirəm, bu qədər də olmaz axı bir mahnını elə dəqiqə başı təkrar oxu. Yəni mən özümlə də fikirləşirəm ki, yəni insanların niyə zövqü bu qədər korlanıb? Bizim o da nədən irəyə gəlir? Sosial şəbəkəyə bax. Bəli, sosial şəbəkə. Bütün gün o mahnında hər bir zövq. Mən açığı heç çoxundan da yalandan deyirəm ki, oxumuram, yəni bilmirəm. Osa deyir Allah telefonu qoş ordan. Çıxsa mən heç bəyənmirəm, heç oynamaram o toyu. Bəli, o mahnını. Deyir ki, Allah telefona qoşur o mahnını. Deyirəm, yox, bu gün nə qədər zövq korlanıb. Ən çox gənclər yoxsa orta yaş? Valla hər kəs. Bəli, mən inansan bax yaxınlarda bir toyə düşdüm. Mən deyirdim ki, 60 yaşında xanımlarımız oynadı o mahnıya. Baxdım belə demək yox, zövq edib. Bəli. Zövq edib və sosial şəbəkə həqiqətən bizim o qədər gözəl bəstəkar mahnılarımızı qoyub ki, Bərbat günə. Əlbəttə ki, o qədər gözəl olmaz. Yəni biz cəmiyyət olaraq əsas da ki, mən
düzdür, sosial şəbəkəni də üzərinə atırıq, amma burada toy sahiblərində günahı var. Niyə? Ən azından müğənniləri dəvət eləyəndə bir təqdimat eləsin ki, xahiş elə, mənim toyumda yəni aramanları üstünü verməyin. Amma bir verməyin. Şey deyirəm, toy sahibindən çox şey asılı. Bəli, mən özüm şəxsən bir toy sahibi olsam, mən birinci toyuma çağırdığım o cəmiyyəti mən fikirləşməliyəm ki, bəli, mən toyuma kim çağırıram, bəli, mənim məclisimdə kimlər oturacaq? Və yaxud da ki, o ansambla deyirəm ki, qardaş, bir sən nə var, qısa konkret. Ola bilər, indi o müəyyən mahnılar, indi o, onlar fonoqram olaraq. Amma ki, xahiş eləyəm, gözəl bəstəkar mahnılara, xalq mahnılara, çünki bu məclisə yəni özünə, şəxsiyyətinə, bu məclisə yəni qiymət qoyan insanlar gəlir. Çox gözəl, bax, amma, bax, o sonraki oturu, kaseti var da, indi toy zapis edirsən, oturursa sonra baxanda insan utanır. Deyir, bu nədir? Yəni ona görə də o utanmamaq üçün öncədən hər şey ssenari halında hazırlanmalıdır. Toyu edən insan, ev sahibi, daha sonra toya baxanda zövq alsan, elə baxdıqca baxasan. Yoxsa elələr var ki, deyir ki, inan ki, toyun yarısına qədər baxmışam, sonra baxmamışam, özüm utanmışam. Yəni o toy sahibi tamamilə orada doğrudur. Görmürək, ona görə əvvəldən gəlir hər şey səliqəli olsun. Bizim ən gözəl adətlərimizdən Başı kəndlərində də var. Yəni gedirik tarçamansa, üçlüklə. Orada demək olar, oyuna üstünlük vermirlər, yəni yox dərəcəsindədir, ancaq dinləyirlər. Dəfələrdə məclislərdə olmuşuq, düzdür, siz deyən kimi. Oynamaq olar, indi biraz nə qədər istəyirsən, ürəyin istədiyi qədər oyna. Toy sahibləri özü repertuarı hazırlayıb verib. Ha, dəfələrlə toylarda olmuşuq, siz dediniz kimi, yəni səviyyəli toylardır, yəni özləri toy sahibləri, qonaqların fikirləşib, proqram verib ki, yəni bu çərçivədə oxumalısınız. Bəli. Yəni şəxsən mən dəfələrlə o elə toylarda iştirak eləmişəm. Onda toy da bacardı, görsən, sağlamalı görsən. Bəli, bacardığım qədər mən bu yüngül mahnılardan biraz uzaq olmağa çalışıram. Ən azı mənim bu aldığım təhsilə, ustadlarıma. Özünüz də tələbələriniz var? Bəli, özüm, bəli, tələbələrim də var. Aha. Özüm 10 ildir fəaliyyət göstərirəm. Səsinə, özünə güvənən tələbələrinizdən bəli, bir neçəsini aldın çəkə bilərsiniz. İnşallah, Nərmanı salamlayıram, inşallah gələcək. Arz edirəm ki, yəni sənətində möhkəm dayansın, gözəl səsi var. Ondan sonra Kənan var, yaxın qohumdur. Onunla da gözəl belə deyim, gələcək görürəm. Var da, yəni belə deyim, ola bilər efirdi. Bax, mənim ola bilərmi ki, Anar müəllim, bax bu gün gəlin belə danışaq. Hər kəs mənim yəqin ki, sözümə bir haqq qazandıracaq. Sosial şəbəkədə baxırsan ki, məsələn, az yaşlı uşaqlarımızı artıq bir hərəkətlə, bir oynamaqla, bir şeir deməklə və yaxud da ki, baxırsan ki, elə məsələn, geyimlərlə geyindirib rəqs elətdirirlər. Şəxsən mən heç vaxt onu eləmərəm öz uşaqlarıma. Heç uşaq vaxtı da etməmişəm də. Yəni məşhur etmək istəyirlər ki, hamı tanısın, hamı tanınsın uşaqlar. İstedadı olan, bacarığı olan o başqa şeydir. Bacarığı olmayan deyirlər. Yəni fəaliyyət göstərdiyim məktəbdə Həsən var. Yəni salamlayıram valideynlərində. Doğrudan da bu uşağın gözəl gələcəyi var. Həm aktyorluğu var, həm gözəl sənəti var. Bu dəqiqəm deyərdim ki, çox müğənninin oxuya bilmədiyi bəstəkar mahnıları oxuyur, amma görürük ki, valideyn onu tam başqa bir yönə, belə deyim, yönləndirir. Bax, elə bir uşaq varmı ki, istedadı yoxdur, bacarığı yoxdur? Bə, eləsi də var ki, istedadı olmur, amma məcbur deyir ki, məcbur edir ki, mən bu uşağım bu sənətə gəlməlidir. Oxusun. Bəli. Bu haqda danışaq təbii ki, reklamlardan sonra. Əzizlərimiz, əziz izləyicilərimiz, onu da deyim ki, biz həmişə yaz fəslində, ümumiyyətlə yayda istəyirik ki, evimizdə yeni pərdələr, türlər olsun. Bunun üçün nə edirsiniz? Sədərək Ticarət Mərkəzinə müraciət edirsiniz. Ekranda nömrəni görürsünüz. Elə bax, indi bizi izləyə-izləyə zəng vurun. Gəlirlər evinizə, ölçünü götürürlər. Daha sonra hazırlayıb ünvanınıza çatdıracaqlar. Efir vasitəsilə mən Zəkiyə bəyi salamlayıram. Ona uğurlar arzu edirəm. Hətta qızlarımıza cehiz almaq istəyənlər də həmin mağazaya müraciət edərlər. Çünki Türkiyədə istehsal olunmuş, ən müasir dizaynda hazırlanmış pərdələr var ki, hansı ki, bax, məhz Sədərək Ticarət Mərkəzindədir. Zövqlü pərdələr mağazası. Hə, indi isə keçək reklama, daha sonra buradayıq. Hə, əzizlərimiz, proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun, gününüz, ovqatınız gözəl olsun. Demək, tamaşaçılarımızdan SMS yazanlar var. Göyçaydan tamaşaçımız yazıb. Qonaqlarını salamlayıram, Anar və Baxışa uğurlar arzu edirəm. Və Toyların Ulduzu layihəsini çox sevdik. Eşq olsun Dünya TV-yə. Çox sağ olun, minnətdaram sizin hər birinizə. Tamella xanım yazıb, sizin hər birinizə uğurlar arzu edir.
Deyək ki, çox gözəl səsləri var, dinləmişik, izləmişik. Çox gözəl. İndi isə mən istədim ki, Anar Laçınlı ifası ilə proqramımıza davam edək. Buyur, Anar. Keçər dərdin alır, xəyalın tez-tez yanından gələr keçər dərdin alır. Bahar çağı səhər erkən, göy səməndə gəzəndə sən, bilirsən ürəyimdən nələr keçər dərdin alır, dərdin alır. Bilirsən ürəyimdən nələr keçər, nələr keçər dərdin alın, dərdin alın. Bilirsən ürəyimdən nələr keçər, nələr keçər dərdin alın, dərdin alın. Dərdin alın, dərdin alın, dərdin alın, dərdin alın. Dərdin alın, dərdin alın, dərdin alın, dərdin alın. Bilirsən ürəyimdən nələr keçər, nələr keçər dərdin alın, dərdin alın. Bilirsən ürəyimdən nələr keçər, nələr keçər dərdin alın, dərdin alın. Mahnıların duru səsi, sənin eşqin bir həvəsi, gələr keçər dərdin alır. Sənin eşqin bir həvəsi, gələr keçər dərdin alır. Bahar çağı səhər erkən, göy səməndə gəzəndə sən, bilirsəm ürəyimdən nələr keçər dərdin alın, dərdin alın. Dərdin alın, dərdin alın, dərdin alın.
Əhsən, əhsən. Çox sağ olun, minnətdaram. Oxuya bilirsən, oynaya bilmirsən. Niyə? Bəli, bəli. Ağır təbiətli insanam, ona görə nə bilim. Onun nə də oynayanlar deməli ondan yüngül təbiətli insan olur. Yox, o mənada yox. Yəni xarakterimdə yoxdur elə o qədər şıltaqlıqda belə deyərdim. Oxuyan oynamalıdır da. Tamamilə doğrudur. Aktyorda olmalıdır da. Səhnədə o görsən də bəzən elə mahnı ilə bərabər o emosiyalardan o ifa edir ki, bəli. İnsan da bunun buca bacarığı da var. İnşallah gələcəkdə də o fəaliyyəti öyrənərik. Görsən, baxış nə göz. İndi bu düzdür, canlı ifanı oxuya bilmədik. Sabir müəllim də onu mənə deyir ki, nəyəndə olmasam o meydan geri sən də, yəni həqiqətən üstündür. Elə bir şey o da mən də uşaqlıqdan elədi o. O toylarda o oynamağı mən... Ya əslində qalsa, açıq etiraf edirmiş mənə bacarmıram. Durum yalanı deyim, mən də oynaya bilirəm. Sadəcə, bu efirdə istəyir ki, bizi izləyən, inanın ki, o qədər problem olan insanlar var, o qədər xəstələr var, o qədər, məsəl üçün, dünən hər hansı bir problem olsa, bugün səhər yuxudan oyanıb, yenə də onu düşünür. Bizim məqsədimiz nədir? Səhər-səhər yuxudan oyananları deyək ki, bütün ağrını acını qoyun dünəndə. Bugün səhərimiz açılıb. Çünki biz bilmirik. Mən həmişə deyirəm ki, səhərimiz açılıbsa şükür edək. Şükür ki, bugün yuxudan oyanmışıq, doğmalarımızı görürük, deyək, gülək, əylənək. Bəzən mənə deyirlər ki, bu qədər enerji sənə hardan? Deyirəm, inanın, məni dindirsəz, gözümüzün yaşı dayanmaz. Amma mən çalışıram ki, bizi izləyən insanlarımıza pozitiv enerji ötürək. Qonaqlarımız da bəzən görsən, o qədər elə insan var ki, belə negativ olur. Məsələn, fikir, burada müğənni oxuyur, o isə baş, arxada baxırsan ki, öz aləmində, deyirəm, bəli, biraz pozitiv fikri dağda arandadır. Ona görə də yəni tamaşaçılar bizə belə deyəndə borçlu deyil. Bizim öz şəxsi problemimiz özümüzə qalmalıdır. Biz yəni istəmirik də onlara yansıdaq öz problemimizi. Bəli. O elə bir bu dəqiqə sən də dindirsən, sənin də xəstəliyin bəli, var, ağrın var. Tamamilə yəni problemsiz insan yoxdur, yoxdur. Məlumdur. Varsa amma o, biz olmaz, pozitiv enerji ötürməliyik tamaşaçılarımıza ki, səhər-səhər xoş əhval ruhiyyə ilə günə davam edəsinlər. Amma günü necə başlayırsan da, o cür də bitirirsən, inan mənə. Yəni, əgər günü kimsə ola bilə xətrivə dəysin, kimsə elə qarşına çıxanda sənə nəsə bir xoş söz deməsin, inan həmin günün uğurlu keçməyəcək, yəni düşərli olmayacaq. Ona görə də çalışmaq lazımdır ki, günə gözəl başlayaq, yüksək əhval ruhiyyədə. 117 SMS-imiz var, bunu hamısını oxuya bilmirəm, amma bəzilərini oxuyacam. Elnur müəllim Ağdamlı, bizim gözəl ifaçımız, meyxana ifaçısı, şair, bizi izləyir, salamdır. Qonaqlar sizə hər birinizə olaraq dedir. Salam edirəm, dəyər qardaş, deyəm. Çox sağ olsun. Çox bəyənirəm, sevə-sevə izləyirəm. Sabahınız xeyir olsun, baxış Ağdamlını dəstəkləyirik, uğurlar arzu edirik. Çox ana, sağ olsun, çox sağ olsun, minnətdarım. Çox sağ olsunlar, minnətdarıq. Sonra, digər SMS-imizi Ağdamdan salamlar sizə. Xüsusi salamlar və Anara da salamlayırlar. Hər birini salamlayıram. Toyların Ulduzu layihəsinə görə mən İbrahim Azəriyə təşəkkür edirəm. Çox sağ olun. Şamaxıdan tamaşaçımız yazıb bunu. Və Nigar xanım bizi izləyir, salamlayır. Hər birinizə uğurlar arzu edir. İfanızı çox bəyənirlər, yazıblar. Təşəkkür edirəm, minnətdaram, minnətdaram. Deməli, İğdırdan bizim tamaşaçımız Səadət xanım, təbii ki, mən sizi çox sevirəm. İnanın, bəzən SMS-inizi oxuya bilmirəm. Zəng vurursunuz. Mən bir daha söyləyirəm ki, yəni Türkiyədən bura zəng vurmaq kodunu bilmirəm, amma 018 648 0847 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizim dəyərli insanlarımıza hansısa bir sözünüz varsa yazın, amma WhatsApp-da zəng vurmayın, çünki açmağa ixtiyarım yox. Aça bilmərəm, amma yazın. Çox sağ olun, bizi izləyirsiniz, xoş sözlər deyirsiniz və mən inanıram ki, ürəyiniz Azərbaycanda döyünür. Çünki buranı çox sevirik, hər birimiz. Harada oluruq olsa, valla vətənlə deyir, gəzməyə qərib ölkə, yaşamağa vətən yaxşıdır. Həqiqətən, vətənimiz çox gözəldir. Hər yeri, hər qarışı gözəldir. Ona görə də mən bizi izləyən hər kəsə bu həyatda yalnız və yalnız arzu edirəm ki, harada olursunuz olun, həmişə... Gəzin, amma ki, öz vətəninizə gəlin. Darıxmasınız onda. Darıxanlara dedim bu sözü. Hə, digər tamaşaçımız yazıb. Seyid Ağa Seyid, bizim daimi tamaşaçımızdır. Sizə gözəl sözlər yazıb ki, mən inanıram ki, onlar hər zaman tamaşaçı sevgisi qazanacaq. Bax, əsas odur. İnşallah. Çox sağ olsun, minnətdarım. Bayaq bir söz dediniz ki, mən 6 ay müddətində bu qədər hörməti qazandım, amma bir şey deyim də, o hörmət qazanmaq asan bir şey deyil. Yəni, tamaşaçı sevgisi qazanmaq da asan deyil. Onu, deyir, qaşıq-qaşıq yığırsan. Vay o günə ki, onu çömçəklə aşırasan.
Yəni bəziləri çıxır efirə, tanındı, sevildi, birazdan sonra heç yanından elə düz keçir, heç elə bir səni tanımır. Mən bir müddət efirdə olmadım. İnan məni heç kim axtarmadı da. Yəni bəzilər yaxınlarımızdan başqa heç demədilər ki, bu Xuraman hardadır, səhhətində bəlkə problemi var. Heç kim. Elə ki efirə çıxdım, heç tanımadığım qohumlar deyirəm, siz kimsiniz? Mən bir yaxşı ağıllı qızım var. O an telefonu qoyur qırağa, deyir ana, cavab vermə. Niyə ay ilahi deyir, o vaxtı ilə səni heç axtarırdılar. İndi nəyə zəng vururlar sənə? Baxıram ki, o uşaq mənə çox düzgün yol göstərir. İnanın, biraz efirdə olmayandan sonra heç kim səni axtarmır. Ona görə də nə olur olsun, o düz deyib, yenə deyirəm ki, şan şöhrət dostları çoxdur bugün. Tanınırsan, efirdəsən, sözünüzdə qüvvət, yəni mən dünənki yarışma mənim üçün də həmsə belə deyək də bir həyat sınağı idi. Aha. Dostlarımı görmək üçün, qohum əqrabada düzdür. Elə insanlar var ki, üzdə, xoş gündə. Səni çox istəyirəm, uğuruma sevinirəm. Amma dar gündə görsən yanında olmayanda insan istəməz, insana pis təsir eləyir. Biz bax anar deyirlər ki, çoxlar mən onu şahid olmuşam da. Deyirlər ki, mən sənə səs atmışam. Bəli. Əgər siz onda demisinizmi ki, bir çəki göstərdi, indi birisi texnik əsridir. Bəli, tamamilə. Yalanda mən də çox şey deyə bilərəm. Yəni, o çək adı gələndə deyirlər, nə deyirlər? Müxtəlif bəhanələr axtarırlar. Ay, sağ ol. Amma elə sabah heç. Həqiqətən çox gözəl sözü vurmadır. Necə? Gözləmədiyimiz insanlar vardı mənim şəxsən. Yəni, mənə həddindən artıq dayaq durdular, minnətdarlığımı bildirirəm. Onların sayəsində, yəni dünənki dueldən qalib gəldim. Şərt o deyil ki, indi baxış qardaşım da qalibdir. 16-lığa düşmüşüksə, biz 16-lığa düşsə qalibdir. Amma bu yarışmanın şərtidir ki, yəni bir qalib olmalıdır. Yarışmanın şərtidir, düzdür. Döyüşə gedən idmançının yəni qarşısında iki məqsəd var. Ya udmalıdır, ya udulmalıdır. Biz də bura gələndə bilirik ki, gil-til bu layihəni tərk eləməliyik. Ya birinciliklə, ya müxtəlif. Amma layihəni tərk etməklə görürsünüz, hər şey bitmir. Xeyr. Bu gün bizim yaradıcılıq departamenti rəhbəri, həm də ki bizim EFİ direktorumuzdur İbrahim bəy, o dedi ki, həmin o qonaqlar səhər proqramında iştirak edəcək. Bəli, yəni və bu özü bir uğurdur. Sağ olsun İbrahim. Gəlmiş isə bura. Dəyərli qardaşlar, Allah sizi sağ eləsin. Salamlayırıq EFİ vasitəsilə. Bəli, İbrahim qardaş da salamlayıram, minnətdarlığımı bildirirəm. Təbii ki, bu yola gəlmiş isə indən belə yəni davam eləmək lazımdır. Gəlin davam edək. Bəli, təbii ki, davam olunacaq. Yox, mən onu demirəm. Bax, bugün çoxlar sizə deyir ki, mən səs atmışam, deyirəm özlərini belə... O nöqtəyə nəzərə məsələn o fikrinizə gəlmək istəyirdim. Həqiqətən, elə qardaş da gözəl söz vurğuladı ki, mənə çox adam deyir ki, dəstək olacam. Mən də yox, deyib ki, olmuşam. O anda nə mənə demisiniz? Elə insanlar dünən dəstək oldu ki, aha, mənə heç o yer yəni işləməmişdi. And olsun Allah, mən o dəstək olan hər bir insanın qarşısında başa eləm ki, həqiqətən, yəni onlar mənə böyük yüzayət göstərdi ki, yəni mən yenə deyirəm, bəlkə özə söz vurğuladı, yəni bu qısa müddətdə bu qədər xalqın sevgisini qazanmaq. Yəni mən 21 ildir yenə deyirəm, yəni parikmaxı salonda işləyirəm, yəni mən bir qədər Azadlıq metrosuna yaxın ərazidə işləyirəm, yəni orada hər bir mənim müştərimdən. Hər cür insan tanıyırsınız. Bəli, tanıyıram. Tanıyan dostlar da yəqin ki, var indi efir vasitəsilə baxırlar. Sorsa da bilərsiniz, yəni mənim haqqımda o sadə növlüyü ilə bağlı olaraq. Heç sevmədiyim sözü sorsunuz. Mən insana baxanda insanı oxuyuram. Yox, yəni var, düz deyirsiniz. Bədən dili var. Görür, nə bilim, müəyyən burası üzə çıxanda görürsən ki, salamı da başqa cür verir filandır. Yəni mən nə tər yaşamışam, həyatımda o... Elə o cürdə davam elə. Bəli, bəli, çünki olmaz mənim həyatımda qətiyyən o dəyişiklik. Amma qaldı ki, səslə bağlı, bəli. Deyir, səs vermişəm. Deyirəm, səsi vermişsən, çək at da mənə. Onu göstər mənə. Göstər də mənə. Aha. Amma mənə dünən yeri gəlində 50 manat, 100 manat atan insanlar vardı ki, mənə Rasiyan Leninqrad şəhərində mənim çox dəyərli Eyşan qardaşım, Allah onun canını sağ eləsin. O mənə nə variantlarla mən səs atdı. Dedi, valla bizdə yəni ödənişin əminə. Dəstək olmaq lazımdır. Bəli, yəni, o dəstəyini burada Azərbaycana zəng elədi. Azərbaycanda uşaqlar mənə dəstək oldu. Başqa dövlətlərdən də mənə zəng gəldi. Dəstək oldu Türkiyədən. Bəli, Qubadlı rayonundan mənim çox dedikcən dəyərli dostlarım, yəni dəyərli qohum, əqrəbalar hamısı mənə dəstək oldu. Demək ki, gözləmədiyin insanlardan dəstək aldı. Çox gözləmədiyim insanlar mənə qaldırdı ayağa. Yəni o 7550 manat səsi mən dünənki müddətdə, yəni o 6 ay müddətində qazanmışamsa, mən həqiqətən elə bilirəm ki, mən də qalibəm. Çünki əlbəttə ki, qalibəm. Yəni orada mən yenə deyirəm, yəni o elə SMS-lər yığan insanları gördüm, dedim 20 il bu toyxana oxuyub 3000-lə 4000-lə məsələn fərqləndi. Yəni mən dünən özümdə həqiqətən böyük bir fəxr duydum ki, yəni qardaş deyəndə öz aram deyəndə. Demək ki, bu layihə sizə uğur gətirdi. Çox uğur gətirdi, həqiqətən. Yəni mənə dünən yəni Azərbaycandan, başqa dövlətlərdən yəni həqiqətən yetərli zəhmət gəldi. İndi birazdan başqa dövlətlərdə toya da çağıracaqlar. Leninqrad şəhərində xəbərin olsun. Toy dəvəti. Bəli, Leninqrad şəhərində inşallah iyun ayının axırı toydayam. Nə gözəl. Bir gözəl qardaşımızın evladının toyuna gedəcəm Allahın köməyinə. İranın Təbriz şəhərinə də toya dəvət almışam Allahın köməyi ilə məhərrəmlikdən sonra. Rayonlardakı maşallah ilə Ağdama demək olar yazdırmışam, Yevlağa yazdırmışam toyu. Kürdəmirə yazdırmışam. Efir efirdir də nə olur olsun. Quba rayonuna həqiqətən dünən yazıldı. Yəni elə Bakının özündə də bir ayın onunla yazıldı. Yəni şükür Allah, yəni Allah hamısının canı sağ eləsin. Allah həmişə xalqımıza gözəl günlər nəsib eləsin, toylar nəsib eləsin. Bizlər də
Gözümü Amin. Satan qədər sizin dediyiniz kimi gözəl mahnılarla onların qəlbinə yol tapaq. Bəli, gözəl mahnı. Bəli, gözəl. Ürəyə yatan, ruha yatan. Bəli, bəli. Deməli, Anar bəyə salamlar Novxanıdan Zibeydə xanımdır yazan. Zibeydə xanım salamlayır sizə. Əmim qızıdır. Əmin qızı, aha. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Çox sağ ol. Ağdamlı baxışı dəstəkləyirik, dəstək olduq, uğurlar arzu edirik. Quballara salam deyin. Çox Quballara sağ olsun, minnətdarım, dəstək olan, olmayan, hər bir insana öz minnətdarım bildirəm. Hər kəsə salam deyirəm, əslində qalsam. Salam, Anar Laçınlını çox dəstəkləyirik, var olsun, Allah səsini qorusun. Minnətdarım, çox sağ olun. Hamı yazır, Laçınlılar yazır artıq. Hə, digər SMS-lərimiz hardandır? Laçından Elçin bəy salamlayır bizi və sizə hər birinizə. Əslində qalsa uzun yazın, mən qısa redaktə edirəm ki, ikinizə də uğurlar arzu edib və minnətdarım. Yəni bizimkilərin zonayıq, yeni torpağıq. Bizimkilərin çoxu Laçındadır. Hər olur olsun. Bəli, dağlardadır. Başları biraz qarışıbdır bu tədarüşə, yeniləmə işlərinə. Ona görə hələ belə deyim də, mən gözlədiyimdən dəfələrlə az mənə dəstək gəldi. Aha. Hə. Amma buna baxmayaraq yenə sağ olsunlar, minnətdarım. Yenə də sağ olsunlar. Eyb yoxdur. Növbəti deməli yarışda yenə də ürəyiniz istəyənlərsə dəstək olacaq. Xuraman xanım, sabahınız xeyir olsun. Lənkərandan salam var dəyərli qonaqlarımız Cəmil Lənkəranı hər birinizi salamlayır və deməli yazıb ki, toyların ulduzu proqramını ailəlikcə hər birimiz izləyirik. Uğurlar arzu edirik yarışmada iştirak edən hər kəsə. Təşəkkür edirəm sizə, mən də. Antalya'dan bizim tamaşaçımız yazıb. Sabahınız xeyir olsun. Çox sağ olun. Mənim haqqımda xoş sözlər yazmışsınız. Minnətdaram sizə. Və iştirakçıların hər birinə uğurlar arzu edirəm. Uğurlarınız bol olsun yazıb. Çox sağ olun, minnətdaram. Digər tamaşaçımız salamlayır bizi. Çox sağ olun. SMS-lər çoxdur. Elə mən oxuduqca görəm gəlir. Hamısını oxuya bilmirəm. Təbrikləriniz olanda yazın. Mütləq onları səsləndirəcəm. Əslində qalsa, bax... Anar, baxış, bilirsiniz ki, bu layihə sizə uğur gətirdi və davamlı olsun söyləyirəm. Amma nə olur olsun, nə olur olsun, mahnı seçimi də vacibdir. İstər yarışmada olsun, istər məsələn proqramda olsun, toy mahnısı ayrıdır. Amma bilirsiniz ki, efir mahnıları tamam fərqlidir. Düz indi çox zaman baxırsan ki, o ifaları da efirdə səsləndirir. Səhər verilişi olduğuna görə biz çalışırıq ki, hər zaman biraz əyləncəli olsun mahnılarımız. Amma mahnı seçimi edərkən ən çox sizə kim kömək edir, yoxsa özünüz hansı bəstəkarlarla çalışırsınız bax bugün? Yox, hələ ki, bəstəkarlarla yəni indən belə inşallah çalışarıq. Yəni bu səhnəyə yeni qədəm qoyuruq. Amma ki, özünüz neçə ildir bu sənətdə? Bəli, özüm 10 ildir fəaliyyət göstərirəm. 10 ildir fəaliyyət göstərirəm, amma səhnəyə indi çıxmışam. İndi çıxmışam, bəli. Yəni, yenə olmuşam, sağ olsun bu yarışma. Layihələrdə olmuşam, buradan salam göndərirəm Nuriya Hüseynovaya, Gülyana xanıma. Yəni, onların layihələrində ASV-də iştirak eləmişəm. Amma yəni şəxsə belə deyim də, yəni kanalda ifaçı kimi ilk dəfədir. İlk dəfədir, bəli. Nə gözəl. Uğurlarınız bol olsun. Sağ ol. Və mən deməli sualım belə idi bayaqlarım istədim deyəm, yəni reklamlara keçid aldıq, amma indi o sualı istərdim. Bax bu gün səsi olmayanlar da var, istedadı olmayanlar da var, musiqi duyumu olmayan çoxdur. Amma valideyn olaraq efirdə görür uşaqları, istedadlı uşaqlar baxır, hamı tanıyır. Amma onların istedadı var. Valideynin təqidi ilə istəyirlər ki, məsələn, Anar müəllim, mənim uşağımı hazırlayın, bu oxuma mütləq xanəndə olmalıdır. Səs yoxdur da, yəni. Təbii ki, yox. Biz ona qulaq asırıq. Qulaq asırsınız. Belə deyək də, yəni, əgər nəticə yoxdursa, bir mənalı şəkildə deyirik ki, uşağı. Nəticə. Nəticə. Nəticə yoxsa, yəni bu görmüriksə bu səhnədə, onu təbii ki qəbul eləmirik. Yəni belə deyək də, boş quyuya nə qədər su atsan o dolmaz. Xeyri yoxdur. Bəli. Çox düzgün vurğuladınız, amma çox vaxtı valideynlər də məsələn məcburən uşaqları istəyirlər ki, məsələn tanınmaq üçün istedad olmayanlar da, amma çox üzülürəm mən. Deyirəm bəlkə də bu uşaq başqa sahədə daha böyük uğur əldə edə bilər. Bəlkə bu məşhur idmançı ola bilər, yarışmalarda qalib olub səni sevindirə bilər. Yəni ən çox da məşhurluğa görə daha çox valideynlər baxırsan ki, istər qızı olsun, istər oğlu olsun ki, tanınsınlar. Bəli. Amma qabiliyyət, mən deyirəm bəlkə də bu yaxşı həkim ola bilər bu uşaq. Gələcəkdə xalqımıza xidmət edə bilər, xəstələrə şəfa verə bilər. Yəni bu sahədə biz uşaqlarımız daha çox inkişaf etsə daha yaxşı olar. Bəli, indi bizdə də Allah bütün balaları saxlasın. Amin. Sizdə necə? Üç övladım var. Allah böyüklərdən üzr istəyirəm artıq dərəcədə. Bunun ikisi fakt qızla oğlan bu sənəti seçirlər. Musiqini. Daimi evdə musiqini var. Gözlərini açıb uşaq musiqi görüb də. Yəni o balaca hələ balacadır. Hələ ki uşaqdırlar, ancaq yəni musiqi ilə hələ ki maraqlanırlar, amma onu gələcək göstərər ki, hansı belə deyən peşə ilə
daha fəaliyyət göstərib irəli gedəcəklər. Olsun, əsas olaraq, ata olaraq indi yəqin ki, siz də mane olmayacaqsınız ki, musiqi təhsil alsın. İstəməzdim. Atalar icazə verir. Yox, istəməzdim. Yox, müğənni olmağa? Yox, qızı istəməzdim, indi oğlanı da hələ baxarıq inşallah. Niyə ki, arxasında dayaq olun, əgər səsi varsa qoyuxsun. Yox, bu sənət də oradan çətindir. Çətindir. Kənardan o qədər asan gəlir insanlara, inanın mənə. Anar, doğrudan, məsələn, ümumiyyətlə incəsənət aləmi, məsələn, çıxdı, efirdə oxudu, bəzən olur, onların yaşam şəraitini göstərirlər, evini, villasını, baxalı maşında gəldi. Hamı elə bilir, asan alınır. Elə deyil. Çox çətindir. Görünməyən tərəfi var ki, onlar gecə-gündüz toylara gedirlər, əziyyət çəkir, hər cür insanla rastlaşırlar. Toyda başlarına hər hadisə gəlir, biri qışqırır, biri gəlir, deyir, bu mahnı bir də təkrar oxu. Yəni, bu stresi hamısı yaşaya-yaşaya. Onlar onu qazanırlar, əldə edirlər. Amma kənardan hamıya asan gəlir ki, mahnı da oxudu, getdi, maşını aldı, ev aldı. Yəni, əslində qalsa görünməyən tərəflər var. Yox, çox çətindir. Doğrudan da çətindir, məsuliyyətli işdir. Məsuliyyətlidir. Ona görə də mən yəni, bu çətinliyi gördüyüm üçün istəmərəm. Yəni, övladlarım bu yola gəlsin. Bu yola gəlsin deyəni, bu sənəti seçmək də eyib deyil, amma... Yox, eyib deyil, gözəllikləri var. Yəni, əgər bu sənətlə xalqımız məni tanıyırsa, təbii ki, gözəldir. Amma çətinlikləri nəzər alıb, istəməzdim ki, gəlməsin. İstəmirdi, uşaq əziyyət çəksin, görsən, baxır. Mənim bu sənətə böyük ürəyim olduğuna görə, elə üzr istəyirəm, mənim iki evladım hal-hazırda təhsil alır, 11 nömrəli musiqi məktəbində. Allah saxlasın. Müəllimlərələrin hamısını salamlayıram. Sizdə ifadə yoxsa? Yox, qarmon üzrə təhsil alırlar, bəli. Məlahat müəllimənə salamlayıram efir vasitəsilə və yaxud da üzr istəyirəm, məndə balaca qızdır. Elə Sabir müəllimə səsini yoxlatdım, dedi, hə, var, yəni səs... İstedadı var. Bəli, var. Olsun. İnşallah indi sentyabr ayında səsə qoyacam onu. Olsun. Yəni, olsun. Ən azından yəni, öz həyatımdakı o uşaqlıq illərindən çox qazanıb bilmədim, uğur edirəm, məsələn, qızım Kübrada görürüm, inşallah yaxşı olar gələcək. Çox gözəl. Amma nə olur olsun, bir işi ki, həvəs varsa, sevgi varsa, o, deyirəm, istedadı gizlətmək olmur da, harada olur olsun, parlayıb üzə çıxacaq. Ona görə də, məsələn, siz deyirsiniz ki, mənə çətinliklər oldu, başımız qarışdı, düzdür. Amma bugün görürsünüz ki, neçə müddətdən sonra artıq siz o arzunuza çatdınız. Arzunu reallaşdırmaq üçün nə etmək lazımdır? Mücadilə etmək lazımdır. Ancaq məqsəd. Yəni, məqsəd olmalıdır. Bəli, bəli, İddialı məqsəd. Olmalısan ki, mən bunu çoxlara ola bilə, bəlkə də sizə deyirəm ki, səndən oxuyan olmaz. Git işinlə məşğul olur da. Məni o, elə müəyyən müddət olubdur, bəli. Aha. Xanşunis qadına məktəbə getdiyim biləcəyərdə. Musiqi məktəbi var. Barat müəllim vardı, Allah rəhmət eləsin, rəhmətə getdi. Elə bir şey, onun mən dərsində harcasa bir iki gün elə belə getdim, bir abı-havaya baxdım. Elə o uşaqları keçdiyim muğamdan bir ağız. Adını vurğulamaq istəmirəm, o insanın yanında oxudum, maqatı gedirsiniz deyən kimi. Yox, bu səsini sən heç nə eləyə bilməzsən. Neynədiniz o an? Sın. Küstürdü məni bir müddət, amma yenə də məni şükür Allah. Yəni sənətimin əsasında yəni, qazandırdım, başımı hər yerdim. Yəni, bu, mənim elə ki, daxilimdə idi də bu enerji. Aha. Bunu həqiqətən, yəni, özümdə yəni, bağışlaya bilmədim ki, cənnətə, yəni, mən bu qədər bu sənətə mənim ürəyim var. Yəni Sabir müəllimə ki, mən rastlaşanda, mənim ki, fikrimi söylədim ki, Sabir müəllim ki, bəs məndə belə bir maraq var, belə bir ürəyim var. Dedi, qoy, tarçadan gəlsin, səsimi yoxlayaram. Səsimi yoxladı, bəmini, zilini, orta, ora, bura, dedi, yox, narahat olma, yetərincə. Yəni, mən də özə dəfələrlə demişdim, yəni Sabir müəllim, mən xanəndə yol yox, toyxana yol istəyirəm də. Yəni, mən yaşla bağlı olaraq, indən sonra mən pedagog olası deyiləm, ya da el məclislərində özümü yəni görüm. Sağ olsun. Mən həqiqətən yəni bir fəxr edirəm ki, o gözəl insanın mən tələbəsi oldum. Allah onun canını sağ eləsin. Və Amin. Evladımı da elə səsini yoxlatdı. Dedi ki, narat olaram, bunu da elə yönəldə bilərsən. Uğurları bol olsun. Allah köməniz olsun. Təşəkkür edirəm və bir təşəkkürüm də əzizlərimiz, əziz izləyicilərimiz. Deməli, Sədərək Ticaret Mərkəzində yerləşən zövqlü pərdə mağazamızdadır ki, hansı ki Zəka bəyi efir vasitəsilə salamlayıram. Evimizdə gözəl pərdələr istəyirsə, çünki həmişə evi daha gözəl göstərən pərdələrdir ki, hansı ki ən müasir dizaynda hazırlanmış və keyfiyyət, birinci keyfiyyətdir. Keyfiyyətli pərdələr yalnız Sədərək Ticaret Mərkəzində. Ekranda nömrəni görürsünüz, zəng vurursunuz və mənim adımdan kim zəng vurub müraciət etsə, endirimlə istədiyi pərdəni əldə edəcək, gəlib evdə ölçünü götürürlər və gedirlər, hazırlayıb ünvanınıza çatdıracaqlar. Təşəkkür edirəm, bitdi. İndi isə reklama ayrılırıq, daha sonra buradayıq. Əzizlərimiz proqramımızı yavaş-yavaş yekunlaşdırıq, amma bir iki SMS var, onları səsləndirəcəm. Anar Laçınlıyı dəstəkləyən qardaşı Nicat yazıb, salamlayır sizi. Daha sonra atası salamlayır.
Anar oğluma hər zaman dəstəyəm, Allah yolunu açıq eləsin. Atası Pir Məmməd yazıb. Baxışı salamladılar, uğurlar arzu etdilər. Mən baxışı Anara uğurlar arzu edirəm. Ağdamlı Həsən yazıb. Çox sağ olun Həsən müəllim. SMS-lər çox da göstərdim də sizə reklam arası, hamısını oxuya bilmirəm. İnciməyin, diqqətinizə görə, sevginizə görə, yazmış olduğunuz xoş sözlərə görə hər birinizə xüsusi təşəkkürümü bildirirəm, var olasınız və buyurun. Yekunlaşdırıq, qısaca fikirlərinizi alaq. Mikrofon söndürmüsünüz, yandırın. Bəli, mənə dəstək olan insanların hər birinə öz minnətdarlığımı bildirirəm. Allah köməklərində olsun. Ola bilər adların müəyyən insanlarını çəkə bilmədim. Əsas da dəstək olun. Bəli. Dəstək olun, davam edək. Yəni efir həyəcanı var. Yəni təbii ki, həm fikir qalır SMS-də oxumaqda. Müəyyən insanlar yadımızdan çıxdı. Səsləndirə bilmərik, amma xatırladım ki, adlar həmişə qəlbimizdədir. Bəli, əsas ürəyimizdədir. Buyurun, baxışınızı. Mən də dünən mənə dəstək olan hər bir dostlara, hər bir yoldaşlara öz minnətdarımı bildirirəm. Mənim həqiqətən, bayaq elə dediniz, Binəqədidən sizə toy dəvəti var. Mən elə hal-hazırda Binəqədi kəndində yaşayıram. Məni izləyən ekran qarşısında bütün o Binəqədi kənd əhlini salamlayıram. Dünən həqiqətən elə qardaş demişəm, o qədər insanların adını mən həqiqətən yəni yadımdan çıxdı. Yəni o oxumaq falan bəzməkən adını çəkmədiyim insanları da burdan salamlayıram. Hər birinə uzun ömür, can sağlığı arzulayıram. Yəni üzr hesab eləsin ki, yəni efirlə bağlı olaraq burası həqiqətən. Təşəkkür. Toyların ulduzunda iştirak edən hər kəsə dəstək olmaq lazımdır. Yenə də davam edin və geyimə görə isə Salina mağazamıza. Təşəkkür edirəm, əzlərimiz çox gözəl geyimlər var. İndi bilirsiniz ki, cinslər də dəbdədir. Ən müasir hazırlanmış belə cinslərimiz var ki, siz də gedin, əldə edin. Ekranda nömrələr də görürsünüz. Və mənim adımla gedən hər bir izləyicimiz endirimlə istədiyi geyimləri əldə edə biləcəklər. Ayaqqabılar, çantalar, ziyafət geyimləri, sport stilə geyimlər, hansı cür geyim istəyirsinizsə əldə edə bilərsiniz. Təşəkkür edirəm. Bugünlük sizdən ayrılırıq. Görüşmə müdələzlərimiz siz sağ, biz salamat. Sonda isə Anar Nefasi ilə ayrılıq. Buyur Anar. Thank you.
çoxu bilmir. Sənsiz qalıb ağladım, gözlərim yuxu bilmir. Qəmə könül bağladım, dərdimi çoxu bilmir. Sənsiz qalıb ağladım, gözlərim yuxu bilmir. Seven